Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakının Qaradağ rayonunda ağır yol qəzası baş verib. Bir Azapaya istinadən xəbər verir ki, hadisə Lökbatan Xocasən yolunda qeydə alınıb. 1993-cü il təvəllüdlü Nuriyev Əli Rəfail oğlu idarə etdiyi Kia markalı avtomobillə dairədə MAN markalı yük avtomobilinə çırpılıb. Minik avtomobilinin sürücüsü Əli Nuriyev hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır. Qeyd edək, ölən şəxs Qaradağ rayon polis idarəsinin əlahiddə çevik polis alayının serjantıdır. Hadisə zamanı o işdən çıxaraq evə gedirmiş, Allah rəhmət eləsin, amin, amin.